Özbekistanlı alimlər birbaşa pomidordan istehlak edilə bilən koronavirus infeksiyasına qarşı yeni nəsil peyvənd yaradıblar. Alimlər xüsusi vektorla koronavirusun antigen zülalı S1-i kodlayan gen fragmentini daxil edib və onu pomidor hüceyrələrinin genomuna inteqrasiya ediblər. Bu hüceyrələrdən müntəzəm olaraq S1 antigen zülalını istehsal edən pomidor bitkisi əldə edilib. Pomidor vaksini Tomavac adlandırılıb. Siçanlar və könüllü insanlar üzərində təcrübələr göstərib ki, yaradılmış peyvənd qanda və bağırsaqlarda yüksək səviyyədə neytrallaşdırıcı anticisimlər istehsal edir. Sınaqların heç bir mənfi təsiri aşkar edilməyib. Qeyd edilir ki, tədqiqat Tomavacın iki fazalı mühafizəsini təmin edən təhlükəsiz vaksin olduğunu sübut edib və elmi ictimaiyyətə birbaşa istifadə üçün nəzərdə tutulan ilk COVID-19 peyvəndi kimi təqdim olunub. Peyvəndlə bağlı araşdırma Frontiers in Nutritional Immunology jurnalında dərc olunub. Siçanlar və könüllü insanlar üzərində aparılan birinci mərhələ immunogenetik və biotəhlükəsizlik sınaqlarının nəticələri də həmin məqalədə açıqlanıb.